güclü külək əsəcək, dolu düşəcək. Bu barədə xəbərdarlıq edilib. Belə ki, Bakıda və Abşeron yarımadasında mayın 23-ü axşam və 24-də şimal-qərb küləyinin sürəti yarımadanın bəzi yerlərində güclənəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin hava şəraitinin dəyişəcəyi haqqında yaydığı xəbərdarlıqda bildirilib. Azərbaycanın rayonlarında isə mayın 23-ü axşam şimal və qərb rayonlarından başlayaraq 26-sı səhərədək bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağıntılı olacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda dolu düşəcəyi ehtimalı var. Qərb küləyi ara bir güclənəcək. Çaylarda sululuğun artacağı ehtimal olunur.